Cahillik və zülmət, bölünmə və parçalanma, şirk və zəlalət vəziyyət bu idi. Allah yeni bir sülhün doğmasına və o zülmətləri silən bir nurə icazə verdi. Məhəmməd Allahın elçisidir. Rəbbi onu bu sözlə ilə vəsfətdi. Həqiqətən sən böyük əxlaq sahibisən. Onun üçün mükəmməl xüsusiyyətlər və heç bir insanın malik olmadığı fəzliyyətli sifətlər toplandı. Hədislərdə gəlib ki, insanların ən ağıli, ən yaxşısı, ən ürəyi genişi Ən heyəlsiz idi. O insanların ən şücaətlisi, dünyaya bel bağlamayan və çox təvazökar biri idi. Ailəsinə kömək edər, paltarın tikər, özdə xidmət edərdi. Müslümanları da, müslüman olmayanları da ziyarət edərdi. Onların xəstələrini ziyarət edər və onlara dua edərdi. O dürüst, möhkəm prinsipli, ən ədalətli, zəiflərə qarşı yumşaq idi. Qadın və uşağa qarşı ədalətli idi. Onun mərhəməti Hətta heyvanları da əhatə edərdi. Hətta ədalətli və qeyr-müsamətlə onun tərəfdəyidilər. Almaniyalı Johann Goethe deyir ki, biz Avropa xalqı bütün anlayışlarımızla hələ Məhəmmədin səviyyəsinə çatmamışıq. İngiltərəli George Bernard Shaw deyir ki, dünyanın Məhəmmədin təfəkküründə insana ehtiyacı var. Hətta Lev Tolstoy deyir ki, Məhəmmədin şəriəti aql və hikmətlə həmahəng olduğu üçün dünyada qalib gələcək. Ona yardım etmək üçün Onun dəyərini və yüksək məkanını öyrənək. Onun fəzlet və üstünlüklərini insanlar arasında yayaq. Onun ardınca gedib, buyurduqlarını yerinə yetirək. Gəlin onun şəriətini müdafiə edək və şübhələri uzaqlaşdıraq. Əgər peyğəmbərin sallallahu alayhi və sallam Rəbbinin risalətini bəndələrinə çatdırmaqda və onları ona tanıtmqda vasitəçi olmasından başqa bir fəzleti olmasaydı belə, bu elə bir fəzlet olardı ki, ona nə dünya laiqli təşəkkür edə bilməyəcək. Nədir bəşəriyyət bunun layiqli əvəzi verə bilməyəcək. O ömrünü ümməti üçün ən yaxşısına edərək yaşadı. Bununla da kifayətlənmədi. O Rabindən istədi ki, qiyamət günü onlar üçün şəfaətçi olsun. Allah onu doğruladı. Biz səni aləmlərə ancaq bir rəhmat olaraq göndərdik.